Bərdə rayonunun Həsənqaya kəndindəki 866 saylı məcburi köçkün qəsəbəsində yerləşən Ağdam rayon 1 nömrəli tam orta məktəbində və Tərtər rayon Şıxarx qəsəbəsi Ağdam rayon 107 saylı köçkün ümumi orta məktəbində mina təhlükəsi mövzusunda maarifləndirici təlim keçirilib. Əsas məqsəd mina və partlamamış hərbi sursatlarla davranış qaydaları, təhlükədən qorunmağın yolları ilə bağlı məktəblərə məlumat verilməsi, işğaldan azad edilən ərazilərə qayıdacaq sakinlərin təhlükəsizliyinin təmin olunması, partlamamış hərbi sursatla qarşılaşacaqları təqdirdə aidiyyatı qurumlara müraciətlə bağlı məlumatlığın artırılmasıdır.